Bu hissədə biz Java kodunun necə işlədiyi haqqında danışacağıq. Java kodunun işləməsi 2 hissədən ibarətdir. Birinci hissə compilation, yəni compile olunması və ikinci hissə execution, yəni işə düşmə hissəsi. Compilation hissəsində bizim yazdığımız kod, yəni .java ilə bitən bütün class faylları Java compiler tərəfindən byte koda çevrilir. Yəni .class extension ilə bitən fayllara çevrilir. Gəlin buna IntelliJ-də vizual olaraq da baxaq. IntelliJ-də biz kodumuzu ran edəndə compile hissəsi avtomatik baş verir. Out package-ni açsaq da görə bilərik ki, həmin package-in içində production package var. Onun içində hello world, daha sonra az, ingress, ingress package-in içində isə compile olunmuş main.class adlı byte code faylı Burda yadda saxlamağınız vacib məqamlardan biri də odur ki, tərəfimizdən yaradılan class fayllarının sonluğu .java ilə bitirsə, compile nəticəsində yaranan bytecode fayllarının sonu .class ilə bitəcək. Biz bu prosesi IntelliJ köməyi olmadan manual da edə bilərik. Az ingress package-in üzərində sağ klik edirik və Open in Terminal seçirik. Burada biz ls yazıb package içində mövcud olan fayllara da baxa bilərik. Hal-hazırda package içində bir dənə main.java faylı mövcuddur. Faylların compile edilməsi üçün javac komandasından istifadə edilir. javac yazırıq və compile etmək istədiyimiz faylın adını böyük hərflə tam şəkildə .java sonluğu ilə birlikdə yazıb enter düyməsini sıxırıq. Bu əməliyyatdan sonra biz Az ingress paketinə baxsaq görə bilərik ki, həmin pakəcdə main.class faylı yarandı. Burda compile hissəmiz bitir, execution hissəmiz başlayır. Execution prosesində Java Virtual Machine compile zamanı yaranmış .class sonluğu ilə bitən bytecode fayllarını hesablama maşınlarının başa düşə biləcəyi koda çevirir və yazdığımız kod işə düşür. IntelliJ üzərindən baxsaq görə bilərik ki, compile və execution hissəsi IntelliJ tərəfindən avtomatik həyata keçirilir. Lakin biz execution hissəsini də manual terminal vasitəsilə həyata keçirə bilərik. cd və 2. komandası ilə biz bir package arxaya qaydırırıq, daha sonra yenə də bir package arxaya qaydırırıq və source package-də dayanırıq. Yaradılan bytecode faylını işə salmaq üçün java komandasından istifadə edəcəyik. Java yazırıq və daha sonra byte code faylının package-in adı ilə birlikdə tam adını yazırıq. az.ingress.main. Burada javac komandasından fərqli olaraq faylın sonluğunu, yəni .class hissəsini yazmağa ehtiyac yoxdur. Enter düyməsini sıxırıq və görürük ki, ekranda Hello World yazısı çap edildi. Bu hissədə biz Java kodunun necə şəklə düşdüyü haqqında danışdıq. Nübatisdə biz dəyişənlər və onların növləri haqqında danışacağıq.